Allah'ın ve meleklerin selamı olsun imanlı, vicdanlı, mümin insanlara. Bu mülhümə döneminde, yani bu 5 yıl müddetinde imanlı insanlar nerede yaşayırlar, yaşasınlar, önce kendi içlerinde bulunan, kendi ölkələrində bulunan zalimləri ortadan kaldırmalıdırlar. Önce iç savaşı, yani iç temizlenmelidir. İç temizlenmeden dışarını temizlemek mümkün olmayacaktır. Önce içinizdeki, yani kendi devletinizdeki zalimleri, masonları, siyonistleri ortadan kaldırmalısınız. Birlik olmalısınız, teşkilatlar yaratın, birlikler yaratın. Böyle zalimleri açığa çıxarın, onların yaptıkları yanlışları üzerine vurun. Onları ortadan kaldırmak her bir müminin, her bir iman ehlinin Allah'a ve Kur'an'a, Resuluna inanan insanların borcudur. Bunu yapmasanız asla felaha ulaşmayacaksınız, asla xilas ola bilmeyeceksiniz, kurtula bilmeyeceksiniz. Allah'ın yardımı size gelmeyecektir. Bu içinizdeki zalimleri, firavunları ortadan kaldırmanız gerekir. Dünyanın her yerinde yaşayan Müslümanlar, iman ehli bunu yapmalıdır. Eğer bunu yapmazsınızsa, bu zalimlerle beraber yaşamaya səbr edərsinizsə, başınıza gələnlərə katlanmalı olacaksınız. Onların zülümlərinə, haqsızlıqlarına, ədaletsizliyinə dözməli olacaqsınız. Ona görə Allahın əmridir, Allahın sizə buyruğu budur ki, o zalimləri tez bir zamanda aşkar eləyib ortadan kaldırasınız. Daha imanlı, daha vicdanlı birini başınıza gətirəsiniz. Ölkənizi o imanlı şəxs yönətsin. Ona görə başınıza gələn bu sıxıntılar, bu savaşlar, bu ekonomi çöküşləri, qıtlıq şu səbəbdəndir. Yəni Allah sizin birliyiniz olmayana kimi, sizin gücünüz, qüdrətiniz, haqsızlığa qarşı direnişiniz olmadıkça böyle zillətlə yaşama devam edeceksiniz. Allah sizi neden huzurlu, neden mutlu etsin ki siz korkarak yaşamaktasınız. Siz bunu yapmırsınız. Sizler ölümden korkursunuz. Zaten bu fani yerde öleceksiniz. Kimse ebedi yaşamayacaktır. Neden korkursunuz? Neden karşı çıkmırsınız? Neden o zalimlere fırsat verirsiniz? Neden göz yumursunuz? Allah'a imanınız yok mu? Ahirete imanınız yok mu? Neden bunu yapmırsınız? Sizin yerinize kim gelip yapacaktır bunu? Gökten kuşlar mı gelip yapacaktır? Yoksa melekler mi yenip bunu yapacaktır? Sizin qeyrətiniz, namusunuz yok mu? Sizin direnişiniz yok mu? Vicdanınız yok mu? Bu böyle zalimlere neden fırsat verirsiniz? Neden göz yumursunuz? Kalkmanız gerekir, uyanmanız gerekir, kendinize gelmeniz gerekir. Bu yanlışlara, bu zalimlere son vermeniz gerekir. Hoşça kalın.